Muybarın 10-da imzalanan 3 tərəfli bəyanatın icrası istiqamətində işlər davam etdirilir. Dünən Prezident İlham Əliyev ilə Rusiya Prezidenti arasında telefon danışığı olub. Bunu Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev deyib. Onun sözlərinə görə Kəlbəcərdən Ermənistan tərəfi orada olan insanların çıxarılmasına görə 25 dekabra qədər vaxt istəyib. Azərbaycan tərəfi humanizmdən çıxış edərək 25 noyabra qədər Azərbaycanın işğal olunmuş ərazisi olan Kəlbəcərdən ermənilərin çıxarılması ilə bağlı qərar qəbul etdi. Hacıyev vurğulayıb, ərazini tərk edən ermənilər tərəfindən mülki obyektlər yandırılır. Bu proses çərçivəsində onlar ətraf mühitə və obyektlərə zərər vuraraq oradan çıxırlar. Bu, ekoloji terror əməllərinin də qarşısı alınmalıdır. Maddi mədəniyyə abidələrinə də zərərlər vurulub. Ağdam rayonunda da qanunsuz arxeoloji qazıntılar aparırlar. Qazıntılar nəticəsində əldə olunmuş əşyaların Ermənistana aparılması ilə bağlı da faktlar vardır. Bu, beynəlxalq konvensiyaların pozulmasıdır. Kəlbəcərin çətin relyef iqlim şəraitinə malik olduğunu vurğulan Hacıyev deyib ki, Kəlbəcərin azad olunmasının şəhid vermədən, qan tökülmədən təmin edilməsi məqsədi güdülür. Ağdam və Laçının da nəzərdə tutulmuş qrafik üzrə boşaldılması nəzərdə tutulub.